yarpaqlar töküldü. Neçə fəsillər, illər keçdi. Keçmiş sadəcə rəsimlərdə qaldı. Atağında uzanarkən dədə xəyallara daldı. Gəncliyi gözlərində canlandı. Anasını və babasını xatırladı. Gözləri doldu. İçdən içə ağladı. Artıq ömrünün son vaxtlarına gəlmişdi. Hər nəfəsini son nəfəsi kimi içinə çəkdi. Titrək əlləri ilə övladlarına məktub yazdı. Lakin övladları baş ucundaydı. Amma dədənin istəyi fərqli idi. Həyatı boyunca öyrəndiklərini bir kağız parçasına sığdırmaq. Əlbəttə, əlbəttə o da bilirdi, bu mümkün deyildi. Ən azından bir iz buraxmaq istəyirdi. Həyat dədəyə çox şey öyrətmişdi. Dədə düşə qalxa həyat dərsindən keçmişdi. Çətinliklərə qarşı səbirli və artıq o təcrübəli idi. Bir payız gecəsi idi. Yağış yağmaya başlamışdı. Göy yuruldayır, şimşəklər çaxırdı. Külək yarası olan aslan kimi kükrəyirdi. Bir cəddi mükərrəm fani dünyaya vəda edirdi. Ətrafındakı hər kəs ağlayırdı. Dədənin isə qəlbi bəlkə də son dəfə titrəyirdi. Keçmişi, uşaqlığı, cavanlığı və qocalığı bir film kimi gözünün qabağından keçib gedirdi. O artıq övladlarını eşitməyirdi. Dədə artıq son nəfəsini vermişdi. Onun üçün pərdələr üzünü örtülmüşdü. Ətrafında gözyaş tökənlər hələ inanmayırdı. Hansı ant mıydı? Dədənin yaşam sərvəni, yaşamı axıra çatmışdı.